Maddi imkanları az, ailə üzvləri çox olan izləyicilər üçün bax bu gördüyünüz bu boyda həyət ilə birlikdə 4 otaqdan ibarət həyət evi. Yerləşməkdə Xırdalan şəhəri. Gəlin həyətini bu istiqamətdən göstərək. Rahat həyətə 4-5 dənə maşın daxil ola bilər. İndi isə kürsülü evli keçə evin iş təqdimatına. 4 otaq, otaqlar da kifayət qədər genişdir, işıqlıdır, gün tutan pəncərələr heç bir maliyyə kəsb etmir. Elektrik işdir, girən kimi sağda. Burası isə qonaq otağıdır. Gəlin qonaq otağını bu istiqamətdən göstərək. İlk olaraq evin içərisində daxildən qonaq otağından başladıq. Və keçək digər otaqlarla tanış olar. Burası mətbəxidir. Mətbəxin də pəncərəsini görürüz. Yataq otaqlarından biri, 3 dənə bu evin yataq otaqları. Birincini gördünüz, sanjeri gördünüz və keçək digər 2 dənə yataq otağı ilə də tanış olar. Buraya ikinci yataq otağı qiymət, əla qiymətə təklif olunur. Sənəd isə bələdiyyədən qiymətləndirmə. Yataq otaqlarını da gördünüz, qiyməti qeyd edim ki, qiymət 49 min manata təklif olunur. Bugünkü bazar qiymətlərini götürsək, çox əla bir qiymətdir. Səhriyalı ət məhsulları şirkətinin yaxınlığında yerləşir. Belə, heyimiz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.